Ata seni çok istedim. Yaxşı ki varmısan. Həmişə yaşa, var ol. Sən bizim arxamızdasan, biz onu hiss edirik. Ata biləsən ki, sən mənim aldığım nəfəsimsən. Sən həqiqət dünyalar qədər çox istəyirəm. Allah bütün atalara can sağlığı versin, içində də mənim atam. Ata səni çox istəyir. Yaxşı ki, var. İlahi, bu dünyada heç kimi qoyma atasız. Nə zaman dara düşsən, getdiyin ünvan atadır.